Nə gör qaradasın? Bir dənə burada bütün bazarı alıb götürüb başlanıb. Nə buraxın la gedib soğamızı çıxardaq bəcə. Gecə başladı orada. Səhər tezənə saat 9-10 radələrində. Yeri nədir ki mənə deyirsən? La bunu gəlib söndürə bilməz o. Hər şey yanıb. Təxminən nə qədər ziyan dəyər? Baxın sizin özünüzə təxminən nə qədər ziyan dəyər? Yəni nə bilim ziyanı mən indicə görüm nə yanıb, nə qalıb. Biz biləm ki bütün hamısı yanıb qalıb. Nəsə qalıb. Nəsə qalıb ki ziyanımız. Bir dənə yanğın biri söndürülmür. Vaxtından sonra susuz, nə bilim nəsiz. Texnika belə, fövqəladə belə. Hani fövqəladə? Hani o tutur yanğını? Bir belə bazara üç dənə fövqə şey gəlir, pajar. Hemen yolda bağlayıb lan. Hani tökülmüş belə pajarlayanlar? Nədir bunlardır? İqlas yandı bir belə millət köçü, küsünü qaldı ortada. İndi bir belə millət duracaq. Hələ beş bazıya hərəm qaldı.